Salam dostlar, bugün sizlərə Bandicam necə yüklənilir, necə kompüter yükləmək olar onu öyrədəcəm. İlk öncə giririk internetə və Google-a giririk. Bura Bandicam indir yazırıq. Və Bandicam indir gəlsinlər gəlir. Bura giririk və Bandicam 3.3.1. Mən köçürdüyüm üçün indi köçürtmürəm. Amma yenə də sizə görə köçürdəcəm. Dəqiqə. Hər nəysə, məndə var. Ona görə bir də köçürtmürəm. Bunu köçürdükdən sonra giririk. Köçürdük və açırıq Bandicam bir dəqiqə. Bandicamı açırıq və buradan hansı dildə olmağı lazımdırsa o dildə ayarlamaq olur və oku basırıq. Oku basdıqdan sonra irəli basırıq. Bunları kabul ediyorum. İrəli. Buradan Bandicamın hara yüklənməyini istəyirsinizsə oranı seçirsiniz və kura vurursunuz. Bandicam kurulur. Bandicam kurulumu yəni bu qədər asandır. Siz də yükləyə bilərsiniz. Linki altda verəcəm. Yəni sağ olun, bu qədər.